hər gecə ağlayırdı o qəhvəyi gözləri ilə hər gün məktəbdən qaçırdı bir bəhanə ilə pul qazanırdı ki evinə gəlsin bir çörəklə evdə dörd nəfər hamısı bunun əlinə baxır anası xəstə atası isə atıb qaçıb illərdi əziyyət çəkir görmür heç xoş üçün bugün evə xoşbəxt gedir balca bacısına kitab alıb illər sonra ilk dəfə güldü üzü birin sevdi gecələr gülümsəyir üzündəki kədər itdi düşünürdü isinəcək kiçik evdə o oğlanla oğlanın sabəcinə deyil gündə bir restoranda o oğlanı da özü kimi kasıb bilir oğlansa hər gün bir bahalı maşına minir sevgili olurlar bir gecə oğlanın evində ay nurda saf sevgi oğlan ehtiras hissində ümidlərini bastırdı artıq o da qadın olub həyatı alt üst oldu qəhvəyi gözlər sadalıb otağı bürüyübdür bir qadının nailə səsi gözlərin yumub o oğlana təslim olub ümidlərini bastırdı artıq o da qadın olub həyatı alt üst oldu qəhvəyi gözlər sadalıb otağı bürüyübdür bir qadının nailə səsi gözlərin yumub o oğlana təslim olub çırıq paltosun geyinir çıxır oğlanın evindən tam dəyişdi yaşamaq arzusu yox içində başı dəyişib artıq olub yad bir şəhər tək arzusu bitsin gecə və tez açılsın səhər sabah oldu başqa aynır cüzgü qarşısında şərəfsin etdikləri əbədə ki olub yaddaşında bul qazanıb çörəyi almalıdır ailəsi üçün bu gündə diləndi o yağış altında həyat onu sınağa çəkir yoxdur dözüm yoxdur inam anasının xəstəliyi artır getdikcə keçir zaman həftələr keçir və anası yumur gözün hər şeyi buraxıb o tək həyata dözür həyatı tam dəyişdi sərxoş halda yolla gedir hər kəsə məlumdur o artıq yolunu seçib şair isə üzgün halda bir obrazı vəsf eləyir hamıdan xəbərsiz onu öldürüb dəfn eləyir ümidlərini bastırdı artıq o da qadın olub həyatı alt üst oldu qəhvəyi gözlər sadalıb otağı bürüyübdür bir qadının nailə səsi gözlərin yumub o oğlana təslim olub ümidlərini bastırdı artıq o da qadın olub həyatı alt üst oldu qəhvəyi gözlər sadalıb otağı bürüyübdür bir qadının nailə səsi gözlərin yumub o oğlana təslim olub